الله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد الله سبحانه وتعالى توفيقي يا بياردم sayesinde İmam Buhari'nin sahih kitabını okumaya devam ederek nöbeti babımız 14 numaralı bab ya müellif buyurur bab men kariha en yauda fil kufri kema yakrahu en yulqa fil nar min el iman küfre kayıtmağı oda atılmadığını istemediği kimi küfre kayıtmağı istemeyenin küfre kayıtmağı ikrah edenin ikrah etmek imandan olması babı. İmam Buhari rahimehullah bu babı gətirməkdə yəni qeyd etmək istəyir ki ikrah etmək küfrə düşmək ikrah etmək oda atılmağa ikrah etmək istəməmək kimi imanın şöbələrindəndir. Yəni bildiyiniz kimi bu hədis indi oxuyacağımız hədis 21-ci hədis bizə təkrardır. İmam Buxari burada əlavə fayda və isnadı Ənəsə dəyişmək həm isnadı Ənəs radiyalan hədə dəyişmişdir, həm də əlavə fayda olaraq, babdan əlavə fayda olaraq zikr etmişdir təkrar olaraq. Buyur rahiməhullah, qalə həddətənə Süleyman ibn Harb. Süleyman ibn Harb İmam Hafiz Əl-Vəşihi yəni böyük imamlardandır, hafizlərdəndir, yəni daim rəvayət edəndə hepsindən rəvayət edərdi, Basridir. قال حدثنا شعبة شعبة ديك شعبة بن حجاج قال عن قتادة عن أنس ابن مالك قتادة أيار برست مدلستي أن عن إلياس أسند حدث يعني دل تدلس شبهنا göre zayıf düşmeldi lakin شعبة eğer varsa alimler diyor ki شعبة قتادة'dan kesin bir kaydı dedi ancak müsnedler rivayet ederdi yani mürsel elediği tədlis elədi hədislər rəvayət etməzdi. Ona görə də bu hədis səhihdir. An Ənəs ibn Məlik, radiyallahu anhu, anin nəbi sallallahu aleyhi ve selləmə qal, Peyğəmbər sallallahu aleyhi ve selləmin Ənəs radiyallahu anhu rəvayət edərək buyurur, buyurmuşdur sallallahu aleyhi ve selləm, Sələsun mən kunna fihi vəcədə hələbətəl iman. Üç xislət var ki, o kimdə olarsa imanın şirinliyini dadmış olar. Onlardan birincisi, mən kən Allah və Rasulü həbbə iləyhi min məsivəhümə, Allah və Rasulü başqa insanlardan ona ən sevimli olan olması. İkinci xislət və mən əhəbbə əbdən lə yuhibbuhu illə lillə əzə və cəl. Bir kimsəni sevən, yalnız və yalnız Allah üçün sevməsi. Və üçüncü də mən yəkrəhu ən yəudə fil kufri bə'deydə ən qadahu Allahu minhu. Kəmə yəkrəhu ən yulqa finnər. Oda atılmadığını ikrah etdiyi, istəmədiyi kimi Allah subhanə və tealənin onu küfrdən qurtardıqdan sonra küfrə qayıtmağını istəməməsi. Demək, bu üç xislət kimdə olarsa, bu kəs imanın şirinliyini tapmış olar. Bu hədis qeyd etdiyimiz kimi bundan öndəki bablarda keçmişdi, lakin İmam Buxari əlavə fayda üçün gətirib. O da nədir? Kim imanın şirinliyi taparsa və onun qəlbinə bu iman şirinliyini qatışarsa, yəni onun qəlbinə qarışarsa və bilərsə ki, kafir cəhənnəmdədir, o da atılmağını istəmədiyi kimi küfrə qayıtmağını da istəməz. Yəni, bunun o istəmədiyi, o hissiyat ki, küfrə qayıtmağını istəmir, ikrah eləyir, bu özü dəlildir ki, bu nədir? İmandandır. Yəni, biz dedik, demək ki, ikrah özü qəlbin əməlidir, iman əməlidir. İmam Buxarinin məqsədi, yəni isnadı dəyişməkdən əlavə, təkrar gətirməkdə məqsəd budur. Hədisin faydası. Yəni, küfrə qayıtmağı istəməmək də dəlillər çoxdur. Və bu, qeyd etmək lazımdır ki, bizim ümmətin, Allah subhanahu taala bizim ümmətə verdiyi bir xüsusi fəzilətdir ki, bizim ümmət ikrahda, əgər məcburiyyət varsa, ona hətta küfrə düşsə, bağışlanır. Başqa ümmətlərdən fərqli olaraq. Və hamımız o hədisi yəqin etmişik, yarğan hədisini, hansı ki, padişah, kafir ol padişahlardan biri padişah, yarğan, dərin yarğan qazdırır və orada od qalır və hamını yəni İslamı insanlar İslam'a girdikdən sonra hamını məcbur edir ki İslamdan
ya İslamdan çıxsınlar, İslamı tərk eləsinlər, ya da onları oda atacaq. Və qadın uşağı qucağında südəmər uşağı olan qadın gəlib kəsdirilir yarğanın qabağına gələndə nə deyir? Qadın bir anlıq tərəddüd edir, dayanır və onda o uşaq dil açır, deyir ki, ey ana, isbiri fə innəkə aləl haqq. Səbir et, sən haqq üzərindəsən. Və bu, o bilirik də, beşikdə danışan uşaqlarda üç uşaqdan biridir. Yəni, onların ümmətində, onların dinində, ikrahda, ikra altında da olsa dindən çıxmaq olmazdı. Dini tərk eləmək olmazdır. Və dedik ki, demək, qeyd etmək lazımdır ki, insanın dinini tərk etməsindən, küfrə qayıtmasından qorxmağı səbəblərlə olur. Yəni, sadəcə qorxmaqla əmələ gəlmir. Mütləq və mütləq səbət, yəni dində sabit olmağın səbəblərini götürməlidir və dua etməlidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem gəlirdi, yəni qalbəli qulub təbbit qalbələ dinik, ey qalbləri çevirən Rəbbim, qalbimizi din üzərində sabit et. Və bu, Peyğəmbər sallallahu aleyhi ve sellemin ən çox etdiyi dualardandır. Həmçinin gəlmişdir, Peyğəmbər sallallahu aleyhi ve sellem dua edərdi, Allahümme inni əsəlükə imanən lə yərtəd, Allahümme səndən, yəni qayıtmayan, çıxmayan, irtəd, mürtəddik olmayan iman istəyirəm. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemə gəlib, o sığınardı, minəl həvri bədəl kəvr, dində irəli getdikdən sonra geriləməkdən Allaha sığınardı. Və burada hədisimizdə, bədə id ənqadəhullahu minənlər, Allah Taala'nın minəl küfr, özür istəyirəm. Allah Taala'nın küfrdən qurtardıqdan, onu qurtardıqdan sonra küfrə qayıtmağını istəməzdi. Sözündən belə başa düşülür ki, zahirən belə başa düşülür ki, insan küfrə yalnız düşəndən sonra qayıtmaqdan gedir. Xeyr, Allah Taala'nın burada onu küfrdən qurtardıqdan sonra mənası həm kafirlərdən gedir söhbət, həm də İslamda olandan da. Çünki əslən, əgər bir insan Allah Taala qəlbini İslama hidayət etmişsə və onu İslam üzərində saxlamışsa, artıq onu küfrdən qurtarmışdır. Yəni, hidayətin üzərində qalmaq özü bir Allah Taala'nın nemətidir. Yəni, hər necə ki İbn Rəcəb buyurur, hər kəsi ki Allah Taala İslama salıbsa, qəlbində İslamı yerləşdiribsə, onu artıq küfrdən qurtarmış sayılır. Və onun üçün İslama girib təzədən küfrə qayıtmağa yəni ehtiyac yoxdur. Növbəti babımız 15-ci bab, Babun təfadulu əhlil imani fil əməl. İman əhlinin əməllərdə fərqlənməsi, bir-birindən fəzilətli olması. İman, əlbəttə ki, yəni indi İmam Buxari hədisi gətirəcək, biz bilirik ki, iman, yuxarıda götürdüyümüz iman fərqlidir, insanların imanı fərqlidir. Yəni, fərzləri, vacibətləri, müstəhəbləri yerinə yetirən və haramları tərk edən insanla insanın imanı əlbəttə ki, o birilərdən nisbətdə eyni mərtəbədə, eyni dərəcədə ola bilməz. Və İmam Buxari bu babı gətirir zikr etməklə murciələrə, bidət əhlinə olan murciələrə və başqalarını rədd etmək istəmişdir. Necə ki, onlar etiqad edirlər ki, insanlar imanda nədir? Bərabərdir və necə qeyd etmişik, onların imanlardan biridir ki, mənim imanım Cibrilin və Mikailin imanı kimidir. Allah qorusun. İmam Buxari hədisi gətirir, buyurur rəhməhullah 22-ci hədis, qalə həddətən İsmail. İsmail İbn Əbi Uveys, Əl-Mədəni, qalə həddətən Məlik. Məlik ibn Ənəs, məşhur imam. İsmail İmam Məlikin bacısı oğludur. Ən Amr ibn Yahya Əl-Məzini, Əl-Ənsari, ətbə təbinlərdəndir, hicrətin 130-cu il dünyasını dəyişib. Ən Əbihi, atasından Yahya ibn İmarata ibn Əbi Əl-Həsən Əl-Məzini, ən Əbi Səyid Əl-Xudri. Əbi Səyid Əl-Xudri de kimdir? Sa'd ibn Məlik ibn Sinan, radiyallahu anhümə. Ən Nəbi sallallahu aleyhi səlləm, Peyğəmbər sallallahu aleyhi səlləmi rəvayət edərək buyurur, Peyğəmbər sallallahu aleyhi ve sellem belə dediğini rivayet edir. Yadkhulu ahlul cenneti el cennete ve ahlun narin nara thumma yaqulu Allahu taala akhricu minan nar man kana fi qalbihi mithqala habati min khardal min iman. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, cennet ahli cennete girdikdən sonra və cəhənnəm ahli cəhənnəmə girdikdən sonra Allah subhanahu taala buyurur, əmr edir, qəlbində xardal dənəsi boyda olan
qəlbində xardal dənəsi qədər imanı olan hər kəsi oddan çıxardın. Fəyuxracuna minhə qadisvəddu və onlar, insanlar, bu vəsifdə olan insanlar oddan çıxarılırlar artıq qapqara yanmış halda. Fəyulqavna fi nəhri l-həyə əvl həyət şəkkə məlik və onlar həya və yaxud da ki, həyat çayına atılırlar. Yəni, burada İmam Məlik şəkk etmişdir. Əl-həyə, yəni yağışdan sonra, yağışdan, yağış suyundan toplanmış çaya deyilir. Əl-həyat da bildiyimiz həyat, yəni insanlara həyat verən, həyat verən çaydan söhbət gedir. Fəyənbutuna kəmə tənbutul hibbətu fi cənibi seyl. Və onlar bu çay atıldıqdan sonra toxumun, bir selin, yağışın suyunun kənarında, yəni yamacında, sahilində torpaqdan bitib cücərdiyi kimi onlar da təzədən bitməyə, cücərməyə başlayırlar. Və Peyğəmbər s.ə.v. buyurur, Ələm tara ənnəhə təxrüc səfra əmültəviyə Məyər siz görmürsünüz ki, o cücərti necə sarı, burulmuş şəkildə torpaqdan çıxır. Və Vuhayb buyurur, qalə Vuhayb, qalə həddətənə Amr. Vuhayb deyir ki, Amr bizə demişdir, Əl-həyət, yəni burada İmam Buxarı nəyə gətirir? İmam Məlik burada şəkk eləyib, ya həyə olsun, ya həyət olsun. Başqa rivayət gətirir ki, Vuhayb, o da kimdir? Kərabisi, İbn Xalid, İbn Əhməd, İbn Əl-Bəhli. Vuhayb buyurur ki, Amr bizə rivayət etmişdir ki, yəni həyət, yəni şəksiz. Və ondan qabaqki isnadda, İmam Buxarının öz isnadıdır, qalə və həmçinin başqa Vuhayb demişdir, xardəli min xayr. Yuxarıda keçdi xardəli minimən min xayr. Burada keçir xardəli min xeyr. Yəni xeyrdən bir xardal dənəsi qədər xeyr olan, qəlbində bir xardal dənəsi qədər xeyr olan. Və bu hədisdən əlbəttə açıq aydın fayda götürülür ki, İnsanlar öz əməlləri səbəbilə imanlarında nədir? Fərqlidirlər. Necə İbn Battal rəhməhullah buyurur? Ki, bu barədə heç bir şək yoxdur. Yəni, qəlbində xardal dənəsi qədər olan iman səbəbilə cəhənnəm çıxarılan adam mütləqdir ki, o haramları işlətmişdir, böyük günahlar işlətmişdir, bəzi vacibatları tərk etmişdir və Allah subhanətə alanın ona vacib etdiyi şeyləri etmədikləri üçün, yəni cəhənnəmi neynəmişdir, haqq etmişdir. Və burada həmçinin bu hədisdə açıq aydın xavaricilərə rəddiyə var. Hansı babdan? Onlar deyir ki, cəhənnəmə girənlər artıq neynəməyəcəklər? Çıxmayacaqlar. Bu açıq aydın dəlildir ki, cəhənnəmə girən müminlər, müsəlmanlar cəhənnəmdən çıxacaqlar. Növbəti və hədisi həmçinin faydalardan bunu qeyd etdik, imanda fərqlənmək və şeyx dua eləyir ki, Allah subhanət alanında istəyirəm ki, bizi illiyin əhlindən etsin. Növbəti hədisimizə keçirik. İmam Buxarı rəhməhullah 23-cü hədisi gətirir, buyurur, Qalə həddətən Muhammed ibn Ubeydullah Əl-Qurəşi, Qalə həddətən İbrahim ibn Səd, İbrahim ibn Səd ibn İbrahim Əz-Zuhri, Ən Salih, Salih ibn Keysən məşhur tabinlərdəndir, orta tabinlərdəndir, 130-cu ildə dünyasını dəyişib. Ən ibn Şihəb, ibn Şihəb dedi kimdir? Muhammed Müslim. Burada Salih ibn Keysən ibn Şihəbdən böyükdür. Yəni burada rivayətul əkəbir anil əsağır. Böyüklərin kiçilərdən rivayəti var. Ən Əbi Üməmət ibn Səhl ibn Hüneyf. Bu da tabinlərdəndir. Yəni üç dənə tabin bir-birindən rivayət etmişdir. Ənəhu səmiyə Əbə Səid əl-Xudri. O, buyurur ki, Əbu Səid əl-Xudrini belə dinləşdi. Yəqulu qalə Rasulullah sallallahu aleyhi səlləm, Beynə ənə naimun raitun nəsə yuradun əleyyə və əleyhim qumus. Peyğəmbər sallallahu buyurur ki, Beynə, yəni beynəmə. Yəni, mən yatdığım zaman yuxuda mənə insanlar göstərildi və onların əynində köynəklər var idi. Qumus, yəni qamis sözün cəmidir, ərəflər geyinir qumus, yəni uzun. Köynəklər var idi. Minhə mə yəbliğu südiyyə və minhə mə dun edərik. O paltarlarda insanlardan bəzisinin paltarı sinəsinə çatırdı, bəzisi ondan daha yuxarı idi, daha az idi.
وعرض علي عمر بن الخطاب وعليه قميص يجره فمنا همسن عمر بن الخطاب رضي الله عنه gösterildi ve onun عند uzun köynek var idi hansı ki onu yerine sürüyordu. قالوا فما أولت يا رسول ذلك يا رسول الله ondan peygamber sallallahu aleyhi ve sellem'den sahabeler sorulurlar ki sen bunu nece yozdun ya Resulallah? Buyurur ki Resulallah sallallahu aleyhi ve sellem قال الدين buyurur ki din. Yani bu hadisin babımıza uygunluğu açıq aydındır. O cəhətdən ki peyğəmbər sallallahu aleyhi ve sellem köynəyi dinlə, din olaraq yozdu. Demək insanların bu köynəklərdə, yəni dinlərində fərqlənməyi açıq aydındır ki nədir? İmanda fərqlənməkdir. Çünki biz necə İmam Nəvə buyurur? Dəllə hədisu alə ənnəl əməl minəl iman. Hədisdə Allah deyir ki, əməllər imandandır. Və həmçinin iman və din eyni mənadadır. Əgər ayrı-ayrı yerdə gələrsə, eyni mənadadır. Yəni, o insanlar öz əməllərinə görə nədir? Fərqlidirlər. Hədisin faydalarından darbul əmsəl littəqribil mə'nə. Mənanı insanların fəhminə yaxınlaşdırmaq üçün misal çəkmək. Necə ki, paltar misal çəkildi. Və təşbih litəvdih ilm. Elmi həmçinin açmaq üçün, aydınlaşdırmaq üçün təşbih oxşatmağı, izazəl olmağı. Necə ki, qeyd etdik, Peyğəmbər sallallahu aleyhi ve sellem paltarların uzunluğunu, qısalığını dinə oxşatdı. Və məlumdur ki, Ömərin radiyallahu anh, imanı, əməlləri, o paltarları sinələrinə çatan və yaxud ondan daha az olan insanların əməlindən daha çoxdur. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin bunu din adlanmağı dəlildir ki, əməllərə düşən, əməl üzərində göstərilmiş, əməllərin göstərdiyi iman din adlanır. Necə ki, həmsinin iman, sözə də düşən iman həmsində din adlanır. Həmsinin faydalardan murciyə rəddiyə var. Qeyd etdiyimiz kimi, onlar deyirlər ki, günahkarların da imanı Cibrilin imanı kimidir. Və deyirlər ki, insanlar imanlarında fərqlənmirlər və bu sözləri açıq aydın qalatdır. Və həmsinin hədsin faydalarından ki, müsəlmanlardan iman əhli, müsəlmanlardan məasi, yəni asili edənlər cəhənnəmdə əbədi qalmayacaqlar. Və qeyd etdik, həmsinin xavaclərə rəddiyə var. Növbəti babımıza keçirik, 16-cı bab. İmam Buxari rəhməhullah buyurur, Bəbun əl-həya minəl imən. Həya imandandır babı. Yəni, bu babdakı keçən hədis Umurul İmən babında da bizdən keçmişdir. Lakin İmam Buxari yəni, adət üzrə yəni, hədisi təkrar olaraq gətirir. Orada ümumi imanın məsələlərindən danışırdı. Burada isə həyanı xüsusi olaraq qeyd etmişdir və həmçinin əlavə fayda nədir? İsnad faydasıdır. İsnad burada başqa isnaddır. Və həya dedikdə nə başa düşülür? Həya xuluqun yub'əthu alə içtinəbil qabih və mə yüzəmmu şər'ən əv urfən. Həya o xuluqu, əxlaqa deyilir ki, qabih olan işlərdən insanı çəkindirməyə və şəriətdə və yaxud da örfdə, adətdə, yəni məzəmmət olunan işlərdən insanı çəkinməyə gərəkdirir və hər bir haqq yəsinin haqqını, hər bir haqq sahibinin haqqını verməkdə, nöqsana yol verməkdən, təqsirə yol verməkdən insanı çəkindirir. Bu əxlaqa, bu səciyyəyə nə deyirlər? Həya deyirlər. Və həya həm təxalluqan, yəni həm qeyd etmişdir, təbii olaraq, cibirli olaraq, yəni belə deyim, xasiyyət olaraq olur. Həmçində qazanılmış həyada olur və bunun barədə biz dərlərik, biz keçən dərslərimizi zikr etmişdik. Yəni, necə deyim, qazirat, təbii cəhətdən də insan həyalı ola bilir. Lakin hətta təbii cəhətdən olan həyalıqda da savab qazanmaq üçün mütləq nə olmalıdır? Şəri əcri qazanmaq üçün ləbud da minəl niyyə. Niyyə, mütləq və mütləq niyyət olmalıdır. Və niyyət olarsa onda nə olur? İmandan olmuş olur.
İmam Buxari 24-cü hədisi gətirir, buyurur rahimahullah. Qala həddəsən Abdullah bin Yusuf. Abdullah bin Yusuf keçmişdir bizdə Ət-Tinnisi. Dedi ki, o da həmçinin Məlikindən rivayet edilən, Muvatdan rivayet edilən ən sabit ravilərdəndir. Qala əxbərnə Məlik bin Ənəs, İmam Məlik demişdir, buyurur, xəbər vermişdir. Ən İbn Şihəb, yəni Muhammed Müslim Əz-Zuhri, Ən Səlim bin Abdullah. Ən Səlim bin Abdullah kimdir? Abdullah bin Ömərin oğludur. Biz onun haqqında danışmışdıq. An əbihi, atasına, yəni İbn Ömərdən buyurur ki, Ənna Rasulullah sallallahu aleyhi ve sellem mərra alə raculin minəl ənsar və huvə yəidu əxahı fil həyə. Peyğəmbər sallallahu aleyhi ve sellem ənsarlardan olan bir kişinin yanından keçirdi və o da qardaşına həyə barədə nəsiyyət edirdi. Yəni, ya nəsiyyət edirdi, yəni bir rivayətdə gəlib ki, danlayırdı. Yəni, belə başa düşmək üçün, niyə belə həyalısan, yəni, ki, sən həddən artıq həyalısan, sanki onu danlayırdı ki, biraz bizim dildə desə, biraz üzdə ol. Və onda Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Dəhu fə innəl həyə minəl imən. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, onu rahat bırax, çünki həya, həqiqətən həya imandandır. Və əl-həyə minəl imən sözündə nə başa düşülür? Həyə qəlbi əməldir. Peyğəmbər sallallahu aleyhi ve sellem açıq aydın burada bildirir ki, o imandandır. Və qəlbdəki olan imanın bir hissəsindən, bir hissəsidir, bir parçasıdır. Hansı ki qəlb sahibini münkər işlər görməyə, asilik görməyə mane olur. Sahibinə bu işləri görməyə mane olur. Və bu mənaya gələn, dediyimiz mənaya gələn dəlillər də var. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Əl-həyəu lə yəti illə bi xayr. Bu hədis gələcək inşallah. Həyə yalnız və yalnız xeyir gətirər. Və qala sallallahu aleyhi ve sellem, İnnə li kulli dinin xuluqan. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hər bir dinin öz əxlaqı vardır, yəni xüsus əxlaqı vardır. Və xuluqul İslamu əl-həyəu. Və buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, İslamın da əxlaqı nədir? Həyadır. Hədis İbn Məcədə keçir. Sahih İbn Məcədə, Şeyx Alban sahihləşdirib. Və Qurrat ibn İyəs deyir ki, radiyallahu anhu, qala kunna inda nabi sallallahu aleyhi ve sellem fəzukir indəl həyə. Deyir ki, biz Peyğəmbər sallallahu aleyhi ve sellem yanında olarkən həyə haqqında, həyə zikir olundu. Fəqalu ya Rasulallah, əl-həyə minəddin. Peyğəmbər dedilər, ya Rasulallah, həyə dindəndir məyər. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, bəl huva dinu kullu. Həyə, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, həyə dinin elə özüdür, dinin hamısıdır. Sümmə qala Rasulullah aleyhissalatü vesselam, sonra Peyğəmbər sallallahu aleyhi ve sellem sözünə davam edərək buyurur, İnnəl həyə vəl əfəf vəl əy ənil lisən lə ələl lə əyil qalb vəl fiqhu minəl imən və yaxud fiqha. Burada fiq sözü, mən baxdım, bəzi əsildə gəlir ki, fiq deyil, iffədir. Əfəf, yəni burada alimlər deyir ki, təkrar gəlir, izah edəcəm. Peyğəmbər salsan buyurur ki, həyat, əl-həyə, üzr istəyirəm, vəl, iffətli olmaq, vəl, əy, dildə əy, ona nədir? Dildə əy odur ki, insan yalnız kimləsə hüccətləşərkən, yəni həyasından, şiddətin, utancaqlığından kimləsə hüccətləşərkən öz hüccətini çatdıra bilmir. Dildə zəifdir. Yəni danışa sözünü deyə bilmir bizim dildə. O adam ona əy deyirlər. Və əy anil lisan, lə anil qalb. Lə əyil, yəni qəlbin əyi yox, qəlb güclüdür, imanı güclüdür. Burada söhbət zəif nədir? Dildə, yəni insan deyir, sözünü deyə bilmir utancaqlığından. Peyğəmbər sallallahu əleyhi ve sellem deyir ki, bunlar hamısı nədəndir? İmandandır. Və subhanallah buyurur, İnnəhunna yəzidnə fil əxirə və yənqusna minə dünya. Onlar deyir, axirətdə artırırlar, axirət payını artırırlar, dünya payını isə azaldırlar. Doğrudan da bəzən insan elə bilər ki, həyalığından, utancaqlığından nəsə istəməyə, kimdənsə öz haqqını tələb eləməyə bilər, nədənsə keçə bilər. Bu ola bilər ki, zahirən görsən ki, onun dünyasından azalır. Amma əvəzində nə olur? Axirətindən artırır. Və mə yəzidnə fil əxirət əksərə mimmə yənqusna minə dünya. Və Peyğəmbər sallallahu buyurur ki, onun axirətdən artırdığı, dünyasını azaltdığından nədir? Çoxdur. Yəni, bu xislətlərin axirətdən artırdığı, dünyasını da azaltdığından çoxdur. Demək, nə oldu? İffətli olmaq, həya və dildə, yəni, bacarıqsızlıq. Yəni, utancaqlıq da demək olar. Və həya, yəni, əlbəttə ki, şərə maniyədir, insanın şər etməsinə maniyədir.
Və əgər insanın əlbəttə həyası olmazsa, həya onun qəlbindən çıxarsa, yəni onun artıq başqa şeylər var da, imana zidd gələcək şeylər var da, nəsə etməyindən, yəni heç bir təəccüb doğurmaz, heç bir şübhə qalmaz. Necə ki, hədisdə İbn Məsudun, Əbu Məsudun hədisində gəlib, radiyallahu anhu, qala qala Rasulullah sallallahu əleyhi və səlləm, "İnnə mimmə ədrakən nəs min kəlamin nubuvvətül ulə, idə ləm təstəhi fəfəl məşid." Necə məşhur hədisdir. İnsanların peyğəmbərlik kəlamından ilk gəlib çatan peyğəmbər kəlamlarından biri də nədir? Utanmırsansa, nə edirsən et. Yəni həya səni müxtəlif əməllə etməyə nə eləyir? Mane olur. Və insanın qəlbindəki olan həyanın miqdarı ilə insanın qəlbində olan həyadan asılı olaraq insanın imanı ya artır, ya da nə olur? Azalır. Necə ki, Əbu Hüreyrə peyğəmbər sallallahu əleyhi və səlləmdən rivayət edir. Buyurur ki, "Əl-həya minəl iman." Və iman minəl fil cənnə. Peyğəmbər sizin buyurur ki, həya imandandır və iman da hardadır? Cənnətdədir. Vəl bədə minəl cəfə, vəl cəfə finnar. Vəl bədə də cəfadandır. Bədə yəni dildə fuhuş, danışanda pis danışmaq. Cəfadın, cəfa yəni nədir? Cəfa da insanların uzaq düşmək, sərtlik kimi tərcümə eləmək olar. Yəni dildə pis dilli, pis sözlü olmaq sərtlikdəndir, cəfadandır və cəfa da hardadır? Cəhənnəmdədir. Və İbn Omardan da həmçinin gəlib peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "İnnəl həya vəl iman qurinə cəmiən." Diqqət edin, deyir, həya və iman qurinə, bir-birinə bağlanmışdır, yanaşıdır. "Fə idə rufiyə əhədihimə rufiyə ləxər." Biri qalxarsa, o birisi də qalxar. Biri aradan götürülərsə, o birisi də aradan götürülər, Allah qorusun. Və qeyd etdiyimiz kimi, həya öz sahibini qabih işlər, insanlar və Allah yanında qabih işlər etməkdən qoruyur. Və qeyd edilməsi nöqtələrdən biri də budur ki, bəzi biz özümüz görmüşük yəqin. Həya deyəndə insanlar məsələn bir-birindən qarşı olan münasibətləri nəzərdə tuturlar əslən, amma bilmək lazımdır ki, ə adamul həya, həyanın ən yüksək, ən böyüyü nədir? Allah subhanə teala ilə olan həyadır. Necə ki, Allah teala səni əmr etdiyi şeylərdə görməsi, çalışmağın və səni qadağan etdiyi şeylərdə də görməsin deyə çalışmağın. Bu özü həyanın ən yuxarı mərtəbələrindəndir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "İstəhyu minallah haqqal həyə." Buyurur ki, Allahdan haqqı ilə həya edin. Biz dedik, sahabələr buyurdu ki, "Qulnə ya Rasulallah, innə nəstəhyi vəlhamdülillah." Dedilər ki, ya Rasulallah, biz də Allah həmd olsun, biz yəni həya edirik, utanırıq. "Qalə leysə dək." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, mən onu demirəm. "Vəlakinnəl istihyəə minallah haqqal həyəi ən təhfəzər rəsə və mə vəə." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, lakin Allahdan haqqı ilə həyə etmək başı və bir təfsirdə mə vəə, yəni onun başa düşdüklərini, eşitdiklərini, gördüklərini və bir təfsirdə də gəlib ki, mə vəə, yəni ki, ora daxil olan göz, qulaq, ağız, bu orqanları qorumaq. "Vəlbətnə və mə həvə." Həmçinin qarın və onun içindəkiləri, yəni ona girən şeylər və həmçinin başqa təfsirdə gəlib ki, yəni əl, ayaq, fərc və başqa orqanları qorumaq, yəni haramda düşməməkdən qorumaq. "Vəlitəzkura əlməvtə vəlbilə." Və Peyğəmbər sallallahu əleyhi və səlləm sözün davamında buyurur ki, ölümü vəlbilə, yəni çürüməyi, yəni qəbrə düşəndən sonra bədəninin çürüməyini xatırlamaq həyadandır. Yəni əsl həya budur. "Və mən əradəl əxirətə tərəkə zinətə dünyə, فَمَنْ فَعَلَ ذَٰلِكَ فَقَدْ اِسْتَحْيَ مِنَ اللَّهِ حَقَّ الْحَيَاءِ." Peyğəmbər sallallahu əleyhi və səlləm sözün davamında buyurur ki, "Və mən kim axirəti istəyərsə, dünya zinətlərini tərk edər və kimsə bütün bunları edərsə, yuxarıda keçmiş hamısını edərsə, artıq Allahdan haqqı ilə həya etmişdir." Və Səid ibn Yəzid buyurur: "Qalə rəculun Rasulillahi sallallahu əleyhi və səlləm." Bir kişi Peyğəmbər sallallahu əleyhi və səlləmə dedi: "Əusini." Buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm nəsihət istəyirdik. Mən nəsihət et. "Qalə usikə ən təstəhi min Allah kəmə təstəhi min ar-racul əs-salihi min ar-racul əs-salihi min qavmik." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sənə Allahdan utanmağı, Allahdan həya etməyi nəsihət edirəm. Necə ki, öz qövmündə olan salih bir kişidən həya etdiyin kimi. Yəni, insanların yanında olduğu həya etməyin şeylə etməyi utanırsan, Allah subhanahu wa ta'ala daha layiqdir ki, təklikdə qalanda ondan həya edərsən.
Və həmçin Ənəsdən gəlib, qalə qalə Rasulullah sallallahu aleyhi səlləm və mə kənəl həyə ufi şeyin ləzənə. Peyğəmbər sazan buyurur ki, həyə olduğu hər bir şey, içində olduğu hər bir şeyini inəyər, bəziyər, gözəlləşdirər. Və açıq aydın nümunələrdən biri də Peyğəmbər sallallahu aleyhi səlləmdir. Hədisdə gəlib, kən əşəddül həyəi minəl üzərə fi xadrihə. Peyğəmbər sallallahu aleyhi səlləm xadr, yəni o vaxtı ərə getməmiş, ərlik yaşına çatan qadınlar, hətta evin içində ayrıca bir otaq kimi pərdədən ayrırdılar, hətta onlar evli qadınların yanına belə çıxmırdılar. Yalnız və yalnız ailə üzvlərini görürdülər və ən həyalı insanlar, ən həyalı qız insanlar o yaşda olan qızlar idi və sahabədir ki, Peyğəmbər sallallahu aleyhi səlləm öz evində olan o evlilik yaşına çatmış qadın qızdan daha həyalı idi. Və bu da nə idi? Peyğəmbər sallallahu aleyhi səlləm həyası imanın kamilliyindən idi. Yəni kamilliyin dərəcə həyada kamilliyə çatıb sallallahu aleyhi səlləm həmçinin də imanda kamilliyə çatıb. Və sual oluna bilər ki, yaxşı, bir insan insanlardan həyə edərək, həyə dizlik nədir? İmandır. Demək ki, ibadətdir. Yaxşı, sual eləsək ki, bir insan insanlardan həyə edərək müəyyən şeyləri tərk edərsə, müəyyən şeylər edərsə, o şirkə düşmüş sayılır yoxsa yox? Axı, həyə dedik, ibadətdir. Demək, başqasına həyə etdinsə, bir şeyi tərk elədinsə, bir şeyi ibadət edinsə, şirkə düşür yoxsa yox? Cavab odur ki, yox. Niyə görə? Yəni, öz başımızdan yox. Dəlil var. Dəlil nədir? Hüzeyfə ibn Yəməndən və həmçinin Zeyd ibn Səbitdən gəlib, radiyallahu anhümə, ənə mən fətətul cümətu lə yusalli zuhrə fil məscidi bil kulliyyə. Həyə minən nəs. Buyururlar ki, kimsə cümə namazını, yəni çatmazsa, cümə namazını yetişməzsə, qoy zöhrü məsciddə qılmasın, insanlardan həyə etsin. Və Hüzeyfə buyurur ki, lə xayrə fi mən lə həyə fi. Hüzeyfə aradan buyurur ki, həyası olmayan kəsin, yəni insanlardan utanmayan kəsin, xeyr, kəsdə xeyir yoxdur. Və həmçinin Zeyd də buyurur ki, mən lə yəstəhi minən nəs, lə yəstəhi min Allah. İnsanlardan utanmayan kəs Allahdan da utanmaz.